Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adı ilə. Salam əziz və hörmətli tamaşaçılarımız. Allah təala qəbul etsin ibadətlərinizi, itaətlərinizi və Allah yolunda olan bəxşişlərinizi, ehsanlarınızı. Bugünkü verilişimizin mövzusu Allah yolunda bəxşişdir. Bugün Allah yolunda bəxşiş etməkdən söhbət açacağıq. Əlbəttə, bəxşiş etmək hətta insanlıq naminə belə olsa dəyərlidir, gözəldir. Yəni, əgər bir insan qeyri-müsəlman, hətta Allahı qəbul etməyən belə olsa, nəuzubillah, amma insanlıq naminə bəxşiş edə, insanlara kömək edə, yardım edə, bu əməlin özü belə gözəldir, yaxşıdır və bu əməlin özünün belə müəyyən gözəl nəticələri var, həm insan özü üçün, həm cəmiyyət üçün. Bu inkar olunmazdır. Amma bir iş, bu gözəl əməl, bu bəxşiş Allahı xatir olarsa, artıq o əməlin özü belə müqəddəsləşir, savaba malik olur, insanı ilahi dərgahına ucaldır, insanın qiyamət günündə əməl tərəzisini ağırlaşdırır və insanın behişdə, cənnətə daxil olması üçün əsas rol oynayır. Bu səbəbdən söyləyirik, Allaha xatir bəxşiş, Allah yolunda bəxşiş. Amma dediyimiz kimi, bəxşiş o qədər gözəl əməldir ki, ümumiyyətlə, insanlıq naminə belə olsa, özündə belə bəxşiş varsa, o əməl gözəldir. Bəxşiş etmək, insanlara kömək etmək, insanlara yardım etmək, insanların əlindən tutmaq və təkcə bəxşiş dedikdə, mal, sərvət, pul insanlara yardım etmək mənasında qısa şəkildə nəzərə almayaq. Bəxşiş çox ümumi bir məfhumdur. Əlimizdən nə gəlirsə, bəzən bəxşiş mal ilə olur, bəzən bəxşiş bildiyimiz elmi başqasına öyrətmək, bildiyimiz sənəti başqasına öyrətmək, bildiyimiz yolu, tanıdığımız yolu başqasına öyrətmək, əlimizdən müəyyən ticarət növü gəlir, yanımızda bir nəfər onun yollarını, metodlarını öyrənmək istəyir, ona öyrətmək. Nə varımızdırsa, Allah Teala ayələrində buyurur, mimma rəzəqnahum, hər o şeydən ki, biz ruzi vermişik. Əlimizdən nə varsa Allahın ruzisidir. İstər pul olsun, istər sənət olsun, elm olsun, hər bir şey ki, zihninizə gəlir. Əlimizdən nə fürsətlər varsa, nə imkanlar varsa, onlar hamısı ilahi tərəfindəndir. Və onları Allaha xatir öyrədəksə, o əməl çox-çox müqəddəs və böyük savablara malik olan insanlıq dərəcəsini yüksəldən, savabını saymaqla qurtarmayan bir əmələ çevrilir. Bəxşiş İslam dinində o qədər önəmlidir, o qədər dəyərlidir. Hətta bizim rəvayətlərimizə görə qeyri-müsəlman belə bəxşiş edərsə, o şəxsin əməli ilahi dərgahında özünə məxsus yenə dəyər qazanır. Amma dediyimiz kimi, Allaha xatir olarsa, artıq o əməl, o bəxşiş ülviləşir, ilahi dərgahına ucalır, ilahi nəğməsini eşidək, davam edəcək. Görmə zamandı, ürəyim xəstədi, yarı görmək üçün çox həvəslədi. Görmə zamandı, ürəyim xəstədi, yarı görmək üçün çox həvəslədi. Gözüm yoldadır, qulağım səsdədir. Gözüm yoldadır, qulağım səsdədir. Yəni yambam gələcək az qalır. Yəni yambam gələcək az qalır. Sevgili canım gələcək az qalır. Dərdimə dərman gələcək az qalır. Sevgili canım gələcək az qalır. Dərdimə dərman gələcək az qalır.
qəlbimiz xanların, mənim boynuma böhtan yaxanların, gülmə üzünə qəlbimiz xanların, mənim boynuma böhtan yaxanların, bizim sevgimizə kəm baxanların, bizim sevgimizə kəm baxanların, gözlərinə qan gələcək az qalıb, gözlərinə qan gələcək az qalıb. Sevgili canım gələcək az qalıb, dərdimə dərman gələcək az qalıb. Sevgili canım gələcək az qalıb, dərdimə dərman gələcək az qalıb. İnfaqdan, Allah yolunda bəxşişdən söhbət edirdik. Həzrəti Məhdi Əcəlallahu Fərəcəhu Şərif, inşallah Allah Teala zühurunu tələsdirsin, ən böyük ilahi bəxşişidir bəşəriyyətə. Allah Teala'nın bəxşişlərini sayıb qurtarmaq olmaz. Söhbət bizim öhdəmizə düşən bəxşişdən gedir. Biz nəyi bəxşiş etməliyik? Biz necə bəxş etməliyik, Allah yolunda hansı şəkildə bəxş etməliyik, mövzumuz bundan ibarətdir. Allah Teala Qur'an-ı Kerimdə etiraz ünvanında soruşur. وَمَا لَكُمْ أَلَّا تُنْفِقُوا وَلِلَّهِ مِيرَاسُ السَّمَاوَاتِ وَالْأَرْضِ. Nə olub sizə? Allah Teala etiraz ünvanında soruşur. Sizə nə olub? Niyə bəxş etmirsiniz Allah yolunda? Allah yolunda niyə bəxş etmirsiniz? Yerin, göyün bütün mirası Allahındır. Yerdə, göydə nə varsa hamısı Allahındır. Yəni, bilin, o ki, bəxş etmək istəyirsiniz, özünüzün deyil ki, sizin əlinizdə olan bir əmanətdir. Əlinizdə bir əmanət var. O əmanəti istəyirsiniz, bəxş edəsiniz. Özünüzün deyil. Heç bir şey insan əslində özünün deyil. Təbii ki, bu söhbət şəriət baxımından, fikir baxımından, milkiyyətdən getmir. Bütün nəyimiz varsa, özümüz, canımız, malımız, əlimizdə nə varsa əslində Allah Taalanındır. Əgər biz buna sahibiksə, Allah Taalanın izni ilə, dini şəriət qanunları ilə ona sahib olmuşuq. Amma hər nə var Allahın da, وَلِلَّهِ مِيرَاسُ سَمَاوَاتِ وَالْأَرْضِ. Allah Taala buyurur, yerin, göyün mirası, hər bir şey Allahın da. وَمَا لَكُمْ. Sizə nə olub? Allah tunfiqu fi səbilillah. Nəyə görə Allah Teala yolunda infaq etmək istəmirsiniz? Allah Teala yolunda bəxşiş etmək istəmirsiniz? İnfaqdan məqsəd bəxşişdir. Allah yolunda bəxşiş edin. Bu Allah Teala'nın bizdən istəyidir. Xüsusilə mübarək Ramazan ayının sonlarına yaxınlaşırıq və özünə məxsus əməlləri var, fitrə zəkatı var. Təkcə söhbətim əlbəttə fitrə zəkatı haqqında deyil. Ümumiyyətlə söhbətimiz həyatımızın hər bir anlamında, həyatımızın hər bir ləhzəsində əlimizdən nə gəlirsə, bir təbəssüm belə bacarırıqsa, onu qarşı tərəfə bəxşiş edək, onu əsirgəməyək qarşı tərəfdən. Əgər bir təbəssüm belə olsa, yəni əlimizdən nə gəlirsə, hər növ bəxşiş bacarırıqsa, imkanımız nəyə çatırsa, onu Allah yolunda bəxşiş edək, qorxmayaq bəxşiş etməkdən. Əgər bilsəz ki, Qur'an-ı Kerimin ayələrində, hədislərimizdə bəxşiş edənin
qarşısında qiyamət günü Allah Taala hansı savabları düzəcək, hansı nimətlərini düzəcək, bəlkə də nəyimiz var Allah yolunda bəxş edərdik. Əgər onun faydalarını düşünə bilsəydik, onun nəticələrini görə bilsəydik. Hətta dünyadakı nəticələrini xatırladardım sizlərə. Bizim çox hədislərimizdə var. Əgər Allah yolunda insan bəxş edərsə, əvvəla Allah Taala onu neçə qat ona qaytaracaq. Allah Taala ona neçə qat qaytaracaq. Bundan əlavə ki, ayələrini oxuyacağam sizin üçün. İnsanın ömrü uzanır bəxş etdikdə. Yəni bizim bir çox rəvayətlərimizdə var. İnsan əgər Allah yolunda bəxş edirsə, səbəb olur insanın ömrü uzansın. Yəni mənəvi təsiri budur. Sənin etdiyin bəxşişin, dediyimiz kimi hər nə bacarırsansə, əlindən nə gəlirsə, hətta bildiyin bir şeyi öyrədirsənsə, hətta əlində olan bir tikə çörəyi bölüb qonşunla paylaşırsansə, əlində nə varsa, onu Allah yolunda bəxş edirsənsə, deməli, sənin ömrün bərəkətli olacaq və ömrün uzanacaq. Bu, bəxşişin ən sadə nəticələrindəndir. Ömrün uzun olması, amma onun köklü nəticələri, Allaha yaxınlaşması insanın, Allah Taalanın insandan razı olması, qiyamət günü hamı qorxu içərisində olanda behiştin, cənnətin ilahi tərəfindən insana təqdim olması, buyur, sən bəxşiş etdin, sən mənim bəndələrimi razı saldın, bəndələrimin qəlbini sevindirdin, bu gündə mən sənin qəlbini sevindirəm, ey mənim bəndəm. Bir fasilədən sonra davam edəcəyik. Əlbəttə, bəxşişin əsas şərtlərindən biri budur ki, əlimizdə olan halal tikədən, halal çörəkdən, halal əməldən, halal elmdən bəxşiş edək başqalarına. Yəni, əlimizdə haram tikə varsa, o haramdır. Bildiyimiz bir şey səhvdirsə, o səhvdir. Əlimizdə olan sənət növü İslam baxımından qəbul olunmursa, onu öyrətməyin də mənası yoxdur. Yəni, əlimizdə olan hər nə varsa, ilahi tərəfindən o qəbul olunubsa, paçdırsa, halaldırsa, o zaman onu biz bəxş edəcək. Allah Taala buyurur, Ənfiqu min təyyibati ma kəsəbtum. Hər o şey ki, qazanmışsınız, amma paçdır. O paç şeylərdən ilahi yolunda bəxşiş edəcəksiniz. Ona görə ilk növbədə gərək həyatımızı halallıq üzərində quraq, həyatımızı paçlıq üzərində quraq, iffətlə quraq, təmiz bir həyata malik olaq. Təmiz həyata malik olduqdan sonra artıq bəxşişlərimiz də təmiz olacaq, bəxşişlərimizin də savabı olacaq. Var rəvayətdə bir nəfər oğurluq edib, 10, misal üçün 10 manat oğurlayırdısa, onun 7 manatın, 8 manatın Allah yolunda xərcləyirdi, 2 manatın qoyurdu cibinə, o vaxtın dinar dirhəminə. İmam Sadiq əleyhissalam bunu görür, narahat olur, deyir ki, sən nə inirsən? Deyir, bəs məyər Allah Taala deməyib ki, siz mənə bir addım atsız, bir ehsan versiniz mənim yolumda, mən 10 dəfə onun əvəzini verəcəm. Mən də o işi görürəm, bir neçə günah edirəm, bir dəfə günah edirəm, uğurluq edirəm tutaq ki, onun qarşılığında bu qədər savab iş görürəm. İmam Sadiq əleyhissalam narahat olur, buyurur, Allah Taala o əməlin qarşısında deyirsən, bir dəfə yaxşı iş görsən, mən 10 dəfə onun əvəzini çıxaram, sənin işinin kökü halal olsun. Əməlinin əsası, fundamenti halal üzərində qurulsun. Nəinki sən bir tərəfdən oğurluq edib başqasının malını oğurlayasan, sonra deyəsən, mən bunu payladım, Allah Taala 10 dəfə mənə əvəzini verəcək. Yox, o işin ilə özü günahdır, haramdır, onun bəxşinin də bir faydası sənə olmaz. Çünki sən öz pulundan bəxş etmirsən ki, başqasının malın pulunu götürüb bəxş edirsən. Ona görə bəxşiş o zaman dəyər qazanır ki, təbii ki, o halal olmalıdır, halal qazanclı olmalıdır, insan öz alın tərindən əldə etdiyi olmalıdır. Və dediyimiz kimi, çünki bəxşiş yalnız mala şamil olmur, insanın bütün bildiklərinə, bütün əlində olan fürsətlərə şamil olur. Onlarda da həmin məsələ
eyni şəkildə riayət olunmalıdır. Yəni, İslam buyurduğu halalları, paşlıqları əlimizdən gələn qədər başqalarına əta etməkdə çəkinməyək, başqalarına kömək etməkdən heç bir zaman uzaq qalmayaq. Çünki İslam dinində, baxın, bir Allah Taalanın ibadət itaətləri var. Bunlar o qədər deyilir ki, minbərlərdə, söhbətlərdə. Mən istəyirəm söhbətlərimdə daha çox insanlıq tərəfin, məsələnin insanlıq tərəfi ki, İslam dininin əsası, fundamenti o insanlıqdadır əslində. İslam dininin kökü o əxlaqiyyatdadır. Başqalarına yardım etmək, kömək etmək, başqalarının qəlbini qazanmaq, insanları sevindirmək, şad etmək. Allaha gedən yolda sürətli şəkildə bu yoldur. Misal üçün, əgər biz tutaq ki, bir şəhərə gedirik, o şəhərə getmək üçün bir neçə yol var. Biz çalışacağıq, yəni məntiqli insan, ağıllı insan çalışır, o yolların ən asandını və tez məqsədə çatdıranını seçsin. Bu zaman biz də Allaha çatmaq üçün bir neçə yollar var, onların ən asandı başqalarını sevindirmək, başqalarına üzərində təbəssüm qondurmaq, onlara ehsanla, köməklə, yardımla davam edəcək. Ənəkə mağza yunfikun, qul ma ənfəqdum min xəyr. İslam Peyğəmbəri o qədər insanları tövsiyə edirdi ki, Allah yolunda bəxşiş edin, Allah yolunda yardım edin, Allah yolunda kömək edin. O qədər Quranda bu ayələr gəlirdi, axır bir qrup Əziz Peyğəmbərimizin huzuruna gəlir, soruşurlar ki, ya Rəsulallah, yəsəlunəkə mağza yunfikun, səndən soruşurlar, ey Peyğəmbər, nə infaq edək, Allah yolunda nə bəxşiş edək? Quran ayəsidir. Peyğəmbərdən soruşurlar ki, səndən, Allah Taala buyurur ki Peyğəmbərinə, səndən soruşurlar ki, nə bəxşiş edək? Qul ma ənfəqdum min xər. Allah Taala buyurur ki, xeyir iş, xeyir əməl, xeyir pul, əlinizdə xeyir nə varsa bəxşiş edin. Yəni, nədən varsa əlbəttə, nə varsa, yox, nədən varsa. Yəni, belə deyir ki, dünənki söhbətimizdə də dedik, insan hər nə əlində var, onu verməlidir. Təbii ki, insan özünə də saxlanmalıdır. Bu, insanın məntiqi və dini baxımdan haqqıdır. Amma Allah Taala buyurur, əlinizdə o xeyirdən nə varsa bəxş edin. İndi o xeyirdən söylədiyimiz kimi pul olsun, iş olsun, sənət olsun, nə bacarırsansa onu Allah Taala buyurur ki, bəxş et. Və maraqlı budur ki, burada xeyir kəlməsi gəlib. Təfsirçilər bir çox yerdə bu məqama toxunurlar ki, mal, sərvət özü xeyirdir. Allah Taala hər zaman əksər yerlərdə əlbəttə Qurani Kərimdə malı xeyir kimi təqdim edir. Yəni mal pul əgər düzgün şəkildə istifadə olunarsa o xeyirdir. Demə pul pisdir, demə mal pisdir, demə dövlət pisdir. Bunların hamısı xeyirdir, hamısı bərəkətdir. Əlbəttə ondan düzgün şəkildə istifadə olunarsa insan təbii ki dünyasını da abad edər, axirətini də onunla abad edər. Allah Taala buyurur, xeyirdən nə varsa əlinizdə Allah yolunda bəxş edin. Fəlil validəyn və əqrəbin. Birinci mərhələdə Allah Taala buyurur, elə o xeyri birinci öz evindən başla, ata-anandan başla. Əlindən nə gəlirsə, nə kömək gəlirsə, nə yardım gəlirsə, nə bəxşiş gəlirsə, ilk növbədə atana, ananı edəcəksən. Çox uzağa getmə. Birinci elə o kömək öz evindəki ata-anana elə. Ata-anaya kömək etmək, ata-anaya xidmət etmək. Bu haqda bir geniş söhbətimiz oldu. Çox zəruri məqamlardandır. Amma ikinci mərhələdə Allah Taala buyurur, vəl əqrəbin. Ata-anadan sonra qohumlar, yaxınlar. Deməli, Allah Taalanın məntiqi nə gözəldir. Kömək məqamında buyurur, birinci ata-anaya yardım, ata-anaya kömək. Vəl əqrəbin, yaxınlarına kömək edəcəksən. Vəl yətama, yetimlərə, məxsusən bayrama yaxınlaşırıq. Bu məsələ heç zaman gözümüzün önündən getməməlidir. Vəl yətama, yetimlər, atasızlar, anasızlar, kimsəsizlər, onlara mütləq yardım vacibdir, onlara mütləq xeyrxahlıq etməli. Vəl məsakin, miskinlərə, kasıblara ola bilər. Evdə ata da var, ana da var, hamı var, amma pulsuzluq, imkansızlıq onlara
elimizden gelen kadar yardım etmek, kömek etmek, maddi mənəvi dediğimiz kimi ola bilər, bəzən bir dəstək çıxırıq, onun özü bir böyük kömək olur. Və bini səbil, Allah təala buyurur, bir nəfər ki, səfərə çıxıb gəlib yolda bir yerdə dayanıb qalıb, pul yox, qayda pis vəziyyətdədir, ağır vəziyyətdədir, ona mütləq yardımlar olmalıdır, ona mütləq köməklər olmalıdır. Allah təala buyurur ki, bax sizin bu etdiyiniz bütün yardımlar, bütün köməklərdən Allah Teala'nın xəbəri var, Allah Teala agahdır. Allah Teala bunların hamısını bilir, görür. Ona görə ayənin davamında buyurur Allah Teala ki, sizin etdiyiniz bütün xeyirləri Allah Teala bilir və agahdır. Xeyir iş görməkdən çəkinməyə, xeyir iş ilahi dərgahında yazılan ən böyük savabdır. Mən zəlləzi yuqridullaha qardan həsəna feyuzaifehu lehu azafen kesira. Allah Teala buyurur, kimdir Allah için yaxşı borc verə? Allah Teala onun əvəzini neçə qat qaytarsın? Kur'an-ı Kerim ayəsidir. Kimdir Allah için yaxşı borc versin? Allah Teala onun əvəzini neçə qat qaytarsın? Burada borcdan məqsəd, əgər borcdursa ki biz başa düşdüyümüz borc, təbii ki bunun özündə bir mənada Allah yolunda yardımdır və borc verməyin özünün də çox-çox savabı var. Bir müsəlmana ehtiyacı olduğu zaman borc vermək, bunlar hamısı özünə görə dəyərlidir və bu savab onun qarşılığında sanki Allah yolunda borc verib, yəni bir şəxsə borc verdinsə, sanki Allaha borc verdin və Allah onun neçə qat əvəzini qaytaracaq şübhəsiz. Amma bizim mövzumuz burada Allah yolunda bəxşişdir. Yəni biz daha çox yardımdan çox bəxşişdən söhbət açırıq. Məsələ eyni səviyyədə, məsələ daha da əslində gözəldir. Yəni borc verirsən, bilirsən ki bu borcu alacaqsan, yenə öz pulunu sənə qaytaracaq. Amma Allah yolunda verdiyin bəxşiş ki Allah yolunda artıq bundan vaz keçirsən, öz malından, dövlətindən, pulundan, o zaman təbii ki bu ayənin mənası daha da genişlənir. Yəni Allah Teala neçə qat qaytaracaq dünyada və ahirətdə onun əvəzini, artıq onu ilahi dərgahında nə qədər nəzərdə tutulub, yalnız Allah Teala'nın özü bilir. Ona görə hədislərimizdə də var, Qur'an-ı Kerimin öz ayəsidir də və yəqbuzu və yəbsutu Allah Teala alır, Allah Teala verir. Alan, qaytaran Allahdır. Ya xuzus sədaqat, Allah Teala alır bu sədaqələri, hədiyələri. Hədislərdə də varımızdır ki, əgər bir insan Allah yolunda nəsə bəxş edirsə, onu, o həmin şəxsi ki biz ona bəxş edirik, o onu almamışdan öncə Allahın əli onu alır. Məcazi mənaya Allahın əli. Yəni Allah onu alır. Yəni bəxşiş etdikdə qorxmayın, siz Allaha verirsiniz bu pulu, Allaha verirsiniz bu bəxşişi. Allah özü neçə qat qaytaracaq onun əvəzini. Ona görə arxayın olaq bəxş etdikdə ki, bunun əvəzi gələcək, özü çox-çox da gələcək. Allah Teala bunu əvəzsiz qoymayacaq. Ahirətdə ki 100% cənnət, behişt, dünyada da Allah Teala onun əvəzini verir, nəinki vermir. Bəxşiş edən insanlar özləri həyatı boyu onu hiss edirlər ki, mən burada Allah yolunda tutaq ki, 1 manat verdim, Allah Teala 10 manat başqa yerdən mənə onu göndərdi, onun əvəzini çıxdı. Mən burada bir insana bu yardım etdim, bu kömək etdim, Allah Teala başqa yerdə mənim əlimdən tutdu, mənə daha artıq şəkildə kömək etdi. Amma kömək necə olmalıdır? Aşkar ya gizli? Qur'an-ı Kerimdə var, Allah Teala buyurur bir ayəsində və yunfiqu mimma rəzəqnahum sirran və əlaniyyə. Sizə nə vermişiksə onu gizli və aşkar şəkildə Allah yolunda təqdim edin. Yəni burada görsəniz ki bəzi Allah yolunda yardımlar ola bilər aşkar olsun, bəzən də ola bilər gizli olsun. Aşkar olmaq bəzi hallarda yaxşı cəhəti bundan ibarətdir ki, başqalarını da həvəsləndirmək olur. Misal üçün, televiziyada elan edirlər, bir məktəb dikmək istəyirik, ya bir xəstəxanaya kömək etmək istəyirik, ya filan yerdə zəlzələ olub, ora kömək etmək istəyirik. Bir neçə nəfər tanınmış adamlar zəng vurur. Misal üçün, deyir, biz filan qədər pul təqdim edirik,
bu özü bir növ başqalarını həvəsləndirmək, başqalarını da bu yola çəkməkdir. Aşkar Allah yolunda olan xidmətlərin, yardımların bir həvəsləndirici xarakteri var. Amma gizli olarsa, artıq onun savabı daha artıqdır, daha çoxalır. Yəni Allah Taala buyurur, aşkar da olsa eləyin. Yəni Allah yolunda bəxşi yardım aşkar da olsa eləyin. Əsas odur, yardım olunsun. Amma bu gizlin olarsa, ülviləşir. Bu artıq mələklər kimi parçalaşır bu yardım, bu kömək. Allah Taala Quran-ı Kerim ayələrində birində buyurur, aşkar etsəniz özünüz bilərsiniz, amma bu gizlin olarsa, daha da ülvidir, daha da parçdır, daha da gözəldir. Ümumiyyətlə, bəxşişin gizliliyi daha gözəldir. Həzrət Əli Aleyhisselam buyurur, bəxşişdə üç xüsusiyyət olarsa daha gözəldir. O daha yaxşı bəxşişdir, doğru bəxşişdir. Birinci budur ki, bəxşiş gedirik, onu az sanaq. Elə bilməyək ki, bizim bu verdiyimiz çoxdur. Nə qədər versək azdır. Allahın əmanətindən vermişik. Bizim əlimizdədir, onu Allahın özünə qaytaracaq. Ona görə bəxşişlərimizi, verdiyimiz nemətləri çox bilib qürurlanmayaq. İkinci budur ki, Hz. Əli Aleyhisselam buyurur, gizlin olsa yaxşıdır. Ki, Quran özü də buyurur, yəni məsum imamlar, peyğəmbər hamısı Qurandan ilham alırlar. Ki, bu gizlin olsa daha da ülviləşir və insan ixlasında sözsüz, şübhəsiz kömək olur. Çünki insan ixlası yalnız Allaha görə olur. Çünki bu gizlində heç bir qəlbində riya olmur, heç bir qəlbində özünü göstərmək olmur. Həzrət Əli Aleyhisselam buyurur, üçüncüsü də budur ki, insan bəxş etməyə tələssin. Deməli, bəxşi kiçik saymaq, bəxşi gizli etmək və bəxşdə tələsmək, Həzrət Əli Aleyhisselam buyurur, bəxşi gözəlləşdirir. Ən gözəl Qur'an-ı Kerimdir. Qur'an-ı Kerimin 30-cu üzvünün surələrindən birini, təfsirini eşidək, söhbətimizə davam edəcəyik. بسم الله الرحمن الرحیم رب اشرح لی صدری و یسر لی امری واحلل عقدة من لسانی یفقهوا قولی Quranda surəyə varımızdır insan adında surədir. Çox bir gözəl surələrdən ki, xüsusi əhl-i beytin xüsusunda nazil olub. Hal ata alal insan hinun minəddər ləm yəkun şeyən məzkura. Rivayətdə var ki, mən buna kifayətlərim. Rivayətdə var ki, İmam Həsən, İmam Hüseyn xəstələnirlər. Peyğəmbər gəlir onların görüşünə, ağa və Həzrət Əli əleyhissalama belə təklif edir ki, bunların səlamətçiliyinə görə bir oruç tutmaq nəzr eləyin. Ağa Əmir Əl-Mun Həzrət Zəhra da belə bir nəzr eləyirlər, İmam Həsən, İmam Hüseyn düzəlir və bu ahəmlikdə bunlar oruç tuturlar 3 gün. Əvvəl günü və bunun çox əvvəl günü bir çay hazırlır İmam Ağa Əmir Əl-Munin iftarlaşmağa. Əvvəl günü bir mescini gəlir, fəqir gəlir, iftarların verirlər ona. İkinci günü bir yətimi gəlir və üçüncü gündə bir əsiri gəlir. Və Ağa Əmir Əl-Mumunin və Əhl-i Beyt İmam Hüseyn, İmam Həsən və xanım Fatimə Zəhra bunlar üç gün dalbadar su ilə iftar edirlər ki, bu surədə bu böyük Əhl-i Beytdən böyük yad olub və böyük fəxrlə deyilir ki, bu Əhl-i Beyt belə bir insanlar idi, belə bir xüsusiyyətlərə malik idilər. Bu surənin digər nöqtələr də var ki, o birinci budur ki, Allah Taala bu surədə buyurur ki, bi inna hədəynahu səbil imma şakirən və imma kəfura. Biz insana xeyri seçmək və şəri seçmək qüvvəsini vermişik. Yəni, o ki, insan gedir pis yola, o özü bilə-biləcəklə gedir pis yola. O ki, gedir xeyr elə, xeyrə o özü bilə-biləcəklə gedir. Bu qüvvə, ən böyük qüvvət ki, Allah Taala insana veribdir. Bir neçə dənə nöqtə var bu surədə, ona da işarə edirəm ki, əvvələn deyir ki, insan əvvəl heç nə idi ki, mən onu heç nədən yaratdım. İkinci budur ki, bu vücud təkamülünə, təkamülə yetişdi. Üçüncü budur ki, bu insan ümumiyyətdə zəif insandır. Dördüncü nöqtə budur ki, bu bir damcı sudan yaranıbdır, yəni yaranmışı, insanın yaranmışlarını işarə eləyir. Üçüncü budur ki, Allah-u Teala bunu
hakimane ve hedefdar yarattı. Büyük bir məqsədə yarattı ve diğer nöqtələrindən budur ki, bu insan məsuliyyətli insandır. Digər yaranmışlar kimi deyir ki, orada nə ola insan deyir ki, onlardan qiyamət ya dünyada elədiyi işlerden sual cevap yoxdur. Yox, bu insan bu yaranmışın gülüdür və bu yaranmışın nəticəsidir və bu insan hər əməlin müqabilində yəni azmayış olunur və ümumiyyətdə bu surədə çoxlu nöqtələr işarə olubdur. Behiştin nimətləri bu surədə çox gözəl şəkildə gəlib innəl əbrara yəşrəbunə min kətin kanə midadıha kafura aynən yəşrəbu bəha ibadullah yufəccirunha təfcira və digər bu ayələrdən ki burada vardı. Amma bu surənin o şah beyti ən gözəl ayəsi ki onun üstündə həqiqətən əhl-i beytin xüsusundadır. Yəni həqiqətən yəni ancaq hətta ağa Rəsulullah bu surədə yoxdur. Yəni baxmayaq ki Rəsulullah ham peyğəmbərdir. Amma bu surədə ancaq Həzrət Zəhra, Həzrət Əli əleyhissəlam, İmam Əsəd, İmam Hüseynin xüsusunda nazil olubdur. Və bir də ən böyük dəlil bu ki, bu Mədinədə nazil olubdur. Ona görə ki, Məkkədə nazil olmayıb. Ona görə ki, orada əsiri Məkkədə yox idi. Bu surə Mədinədə nazil olub. Dərşəni Əhl-i Beyt, yəni bu 4 nəfəri ki, ərz elədi. Allah Teala inşallah Əhl-i Beytin yolunu idamə verməyə bizi müvəffəq eləsin. Və səlamu aleykum və rəhmətullahi və bərəkat. İnsan surəsinin təfsirini eşitdik. Əhl-i Beyt əleyhissalam haqqında da Həzrəti Zəhra, Həzrəti İmam Həsən, Həzrəti İmam Hüseyn əleyhissalam haqqındadır. Və mövzumuz da infaq Allah yolunda bəxş etməkdən gedir. Bu surənin şən nüzulu, bu surənin nazil olmaq səbəbinin kökü elə məhz həmin Əhl-i Beyt əleyhissalamın o çətin şəraitdə, yəni özlərinin iftara ehtiyacları olduğu zaman onu yetimə, əsirə, miskinə bəxş etmələri və yut'imunət ta'amə alə hubbihi miskinən və yetimən və əsira ta'amı özlərin də o ta'amı ehtiyacları olduğu halda yəni özlərində əlaqələri vardır, iftar eləsinlər. O əlaqələri olduğu halda, o ta'ama ehtiyacları olduğu halda onu yetimə, əsirə, miskinə Allah yolunda, Allah eşqi ilə əta edirlər və heç bir onun qarşısında təşəkkür də gözləmirlər. Deyirlər, bunu yalnız biz Allah üçün əta etdik. Budur Əhl-i Beyt əleyhissalamın bizə öyrətdiyi məktəb budur. Əhl-i Beyt əleyhissalamın məktəbində bəxşiş var. Yalnız elə almaq yoxdur, vermək var. Ümumiyyətlə, almaq yoxdur Əhl-i Beyt əleyhissalamın məktəbində. Ən azından heç olmasa biz bunu öyrənək ki, Əhl-i Beytdən verən əlimiz olsun. Bəzən əlimizdə olan, dediyim kimi, fürsətlərdən, imkanlardan, şəraitlərdən nə bacarıqsa, əlimizdən nə gəlirsə, təbii ki, qəbul edirəm insanın cibindən bir pul getməsi, ola bilər bir insana ağır gəlsin, o insana ki, təbii ki, Allahın əcrinin nə qədər gözəl olduğunu düşünmürsə, çünki şeytan düşünməyə qoymur. Şeytan bəzən mani olur, şeytan bəzən insanı qorxuzur. Quran ayələrində də var, bu hədislərimizdə də var. Kasıbçılıqdan qorxuzur. Qoymur çox insan əta etsin, bəxş eləsin, kömək eləsin, yardım eləsin. Kömək etmək istəyəndə şeytan gəlir adamı sorağına ki, kömək eləyəcəksən, axırda özün də düşəcəksən onun gününə. Bu şəkildə Allahdır adamı. İnsan birinə nəsə öyrətmək istəyəndə şeytan mani olur, öyrətmə. Öyrədəcəksən biləcək. O deyəcək, sən qalacaqsan. Sənət öyrədəcəksən, gedib o işi görəcək, sən qalacaqsan. Müxtəlif yollardan vəsvəsə eləyir insanı şeytan. Ona görə şeytanın toruna düşməyək, Allah yolunda bəxş etməkdən çəkinməyək. Lən tanalul birrə hətta tunfiqu mimma tuhibbun. Allah Teala buyurur ki, o yaxşılıq məqamına, ilahi məqama da çatmaq istəyirsinizsə, sevdikləriniz əşyalardan, sevdiklərinizdən Allah yolunda bəxş edəcəksiniz. Nəinki artıq qalanlardan. Və
Baxın, söhbət bundan getmir ki, insanın misal üçün evdə 10 dənə köynəyi var, birini geyinmir, xoşu gəlmir, ona Allah yolunda bəxş etsin, onun savabı yoxdur. Yox, bunu demək istəmirik. Onun belə savabı var. Allah dərgahında heç bir şey savabsız qalmır. Əgər bir şey Allah yolundadırsa, hamısının ilahi dərgahında əcri var, savabı var. Ola bilər bir şey xoşlamasan, amma dəyərli bir şeydir, onu Allah yolunda əta etsən, onun da savabı var. Amma o insan artıq o ilahi məqamına çatmır onunla. Lən tanalul birrə, o bir məqama, yaxşılığın özəyinə, yaxşılıq məqamına, o salih insanların, siddiq insanların, pak insanların məqamına çatmaq üçün insan gərək sevdiyindən əta eləsin. Bir şeydən özümün də xoşum gəlir. Bilirəm ki, onun başqasının da ondan xoş gəlir. Onu Allah yolunda bəxş edirəm. Bunun böyük savabı var, bunun böyük əcri var. Bunu Allah Taala alır. Deyir, mən bunun əvəzi neçə qat qaytaracağım. Ona görə çalışaq bu məqama çatmış olaq. Sevdiklərimizdən Allah yolunda bəxş etmiş olaq ki, Allah Taala onu sevə-sevə bizdən alır. Əbu Həmzə Somali duasının şərhini eşidək. Bir neçə məqamda var, onu sizinlə paylaşacağam. ومن أيدي الخصماء غدا من يخلصني فالآن من عذاب چمن يستنقذني ومن أيدي الخصماء غدا من يخلصني. انسان وقتی گناه لده günahı bir sıra əsərlər qoyar. Qəlbi qaranlıqlaşar. Başqa insanların haqqı boynuna gələr. Və bu aludə qəlb, bu borclu insan bilməlidir nə cür çarə tapsın. Deyir Allah, mən günaha düşmüşəm. Və bilirəm, indiki günah mənim qəlbimi tariç edib, qaranlıqlaşdırıb. Bu günahıma görə çoxlu insanların haqqını ayıqlamışam. Allah, mən neyniyim? Mən yəstənqizuni, kim mənə nəcat verər? Bilirsiniz ki, günah insanı cəhənnəmə salar. Əgər insan tövbə eləməsə, əgər günahı dalınca günah eləsə və getdiqsən qəlbi tam tarik olsa, qaranlıqlaşsa. Və bu ibarətlərdə belədir, əydil xosəma, bir sıra günahlar səbəb olar, haqqunnas insanın boynuna gəlsin. İnsanın tələbkar yarasın, qiyamət günü bəzi insanlar insandan haqq tələb eləsinlər. Bilirsiniz, insan vaxtı bir əmanət əlindədir, o əmanət haqq yaradar. Gərək o əmanəti qeytərəsən. Quran bir əmanətdir. Qiyamət günü insandan Quran mümkündür şikayət edə. Məscid bir əmanətdir. İslam əmanətdir. Əhl-i beyt əmanətdir. Bunlar insandan sabah tələb eləyə bilərlər. Qonşu tələb eləyə bilər, əgər qonşunun insan haqqın təcavüz eləsə. Ailə mühitində uşaqlar, insanın yoldaşı, hətta insanın üzvləri insanın haqqı var boynunda. Deyir Allah, mən bu haqqları tapdalamışam. Qonşunun haqqim, öz haqqimi, ailəmin daxili haqqını, cəmiyyətin haqqını. Mən bir növ hərəkət eləmişəm. Cəmiyyətdə bəzi insanlar allanıblar, bəzi insanlar çaşıblar, fəsada düşüblər, günaha düşüblər. Allah bu haqqları onlar istəsələr, mən kimdən bu haqqları ödeyim? Mən yəstənqizuni, kim məni bunlardan nəcat verər? Bu ifadə bunu göstərir ki, duanın bir
Uslubu da budur ki, insan öz istirar halətini göstərə. Vaxtı insan öz çarəsizlik halətini göstərdi, əmmən yücibul müstərrə izadı. Daha müstərr insanı, o ki, çarəsi yoxdur, bütün səbəblər biləsindən üz çeviribdir, ayrı səbəbi yoxdur, Allah da onun nəcat verəni, Allah da onu bu məhləkədən, bu giriftarlıqdan qutaranı. Bilirsiniz, bu ifadələri İmam Səccad Aleyhisselam bizə öyrədir ki, siz özünüzü Allahla danışanda müstərr halınızı görsədin ki, siz müstərrsiz, mən yəstən qızını, kim məni nəcat verər və min əydil xosəma, mən yuxəllüsünü, kim məni sabah o adamlar içi xəsm edilər mənə, tələbkardılar, həqləri vardı, onlardan məni nəcat verər. Bu, istirar halətidir, müstərrə düşmək halətidir ki, imam bu halətlə istəyir ki, Allahın rəfətin, rəhmətini özünə cəlb eləsin. Və bizə öyrədir, dua eləyəndə bir də Allahın istirarla, istirar yolu ilə Allaha çağırmaq. Fəl-an min əzabikə mən yəstəngizuni və min əydil xusəma qədən mən yuxəllisuni. لا تبطلوا صدقاتكم بالمن والاذى. Allah Teala Kur'an-ı Kerim'de buyurur, öz ilahi yolunda olan sədəqələrinizi, yardımlarınızı, köməklərinizi minnət qoymaqla, əziyyət verməklə batil etməyin, savabını aradan aparmayın. Kəllədi yunfiqu maləhu riyaən nas. Misal olaraq Allah Teala göstərir riyakar insanları. Allaha xatir eləmir, Allaha xatir eləməyib o yaxşı əməlinin savabını da aradan aparır. Çünki riyakarlıqdan bunu tərifləsinlər deyə bu işi görür. Amma söhbətin əsas məğzi buradadır. Allah Teala buyurur ki, minnət qoyaraq yaxşı əməlinizin savabını aradan aparmayın. Əziyyət edərək yaxşı əməlinizin savabını aradan aparmayın. Bəzən olur ki, bir insan bir insana yardım edir, amma o qədər minnət qoyur onun başına ki, onu etməsəydi ondan min dəfə yaxşı idi. Bir insan bir köməkçi olan bir möhtac insana yardım edir, 40 qapı bu tərəfə, 40 qapı sağa, sola, hamı bilir ki, bu filankəsə yardım edib, da filankəs utandığından çölə çıxmır ki, hamı bilir ki, o mənə kömək elədi. Bax, bu şəkildə biz etdiyimiz insanların boynuna minnət qoymayaq, onları əziyyət eləməyək bu şəkildə. İnsanların hörməti var, kasıb da olsa, möhtac da olsa, kimsəsiz də olsa onun hörməti var, şəxsiyyəti var, izzəti var, şərəfi var. İnsanları öz pulumuzla sındırmayaq, imkanımızla sındırmayaq. İmkanım var, kömək edirəm, elə biləm, yaxşı iş görürəm, amma elə şəkildə rəftar edirəm, elə minnətlər qoyuram, elə orada, burada onun adını çəkirəm ki, bəli, mən onu saxlayıram, mən onu kömək edirəm, bu bizim yaxşı əməlimizi də nabud edər, məhv edər. İnşallah hər zaman Allaha xatir iş görək. Bəli, əziz tamaşaçılarımız, verişimizin sonuna gəlib çatdıq. Allah qəbul etsin bütün yaxşı əməllərinizi. Əgər bugünkü orucuq, əgər axşam, ay görünsə, bayram olsa ki, sabah bayramdır. Əgər olmasa, sabah yenə o başdan çağa sizin qulluğunuzdayıq. Bir daha Allah-u Teala ibadət itaatlərinizi qəbul etsin. Allah amanında qalın.